44 gün çəkən 2-ci Qarabağ müharibəsi, növbəti haqq savaşımız qələbə ilə başa çatdı. Düşməndən 30 ilin heyfini çıxdıq. Əlbəttə, igid və yenilməz ordumuz, əskər və zabitlərimizin sayəsində. Vətənin haqq savaşında canını qurban verənlərdən biri də şəhid əskər Hüseynov Cavid Habiloğludur. Cavid 1994-cü il aprelin 1-də Cəlilabad rayonunun Hamarqışlaq kəndində anadan olub. 2012-ci ildə hərbi xidmətə çağırılıb. O, nümunəvi xidməti, yüksək döyüş hazırlığına görə şəxsi heyətin, o cümlədən komandirlərinin hörmətini qazanıb. Azərbaycan əskəri kimi hər an vətənin keşiyində durmağa hazır olub. Cavid hər zaman prinsipiallığı ilə seçilib. Məhz bu xüsusiyyəti səbəbindən komandanlıq ona dəfələrlə təşəkkür edib. Cavid haqqında yazılan növbəti təşəkkürnamələrdən birində hərbi hissə komandiri Elçin Hacıyev belə oğul yetişdirdiklərinə görə onun valideynlərinə təşəkkür edib. Xidməti 2014-cü ildə başa vurduqdan sonra Cavid yenidən hərbi xidmətini davam etdirmək arzusunda olub. Yağı düşmənin zülümləri ilə barışa bilməyib, ürəyi vətən sevgisi ilə yanan Cavid 2016-cı ildə yenidən ordu sıralarına müddətdən artıq hərbi qulluqçu kimi qoşulub və tank atıcısı kimi qulluq edib. 27 sentyabr əks hücumlarında böyük şücayət, qəhrəmanlıq göstərmişdir. 30 sentyabr Füzuli uğrunda gedən döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsini məhv edən Cavid qəhrəmancasına şəhid olub. Cəlilabad rayon Hamarqışlaq kənd qəbristanlığında dəfn olunub. Allah bütün şəhidlərimizə rəhmət etsin, qəbirləri nurla dolsun.